Kimə zəng vurursan sən? Sənə deyib kimə? Gəl zəng vur dinən ki, dövlət əleyhinə danışırdım. Zəng vur mən də danışdım, bu şeyləcə dakat eləyəcəm. Narahat olma. Zəng vur. Göndər ona 2 dənə şey, dövlət əleyhinə danışır, hələ bir düzəşəndə də deyir ki, belə-belə. Zəng vur hələ bir Yaşar müəllimə. Adboy belə ki ona. Ürəyin kimə istəyir zəng vur ona. Dövlət əleyhinə danışana bax sən burada. Göndər oradan 2 nəfər deyirəm. Göndər oradan, cənab balkon etmə. Göndər bura 2 nəfəri. Yəni adım nədir, mən bilməyəcəm. Mənim adımı biləcəksiniz. Gəlin bura. Gəlin bura. Gəl keçin bura. Əleyhinə danışır, əleyhinə zibil.